Artık işkenceler için de yine döyürler. Deyir artık işkencelere dözə bilmədiyinə görə düşmənə işləməsi barədə tərtib edilmiş sənədlərə imza edəcəyini bildikdən sonra ikinci dəfə onu birinci mərtəbəyə düşdürmüşlər. Dəhlizdə 4-cü bölüm şəxsi heyətinin lüt vəziyyətdə işkəncələrə məruz qalmış halda saxlanıldığını, Meymanı Söydovun da yerdə huşsuz vəziyyətdə uzandığını və Hikmət Həsənov və Cabir Qəhrəmanovun da orada dayanıb baxdıqlarını görmüşdür. Hikmət Həsənov dəhlizdə saxlanılan şəxslərə Meymanı Söydovun başına işəmələri barədə göstəriş vermiş və onlar Meymanın üstünə işəmişlər. Və millət, deyin görün, bu istintaqdırmı? Burada vətən xain axtarmaq yolu budurmu? Budurmu yolu? Ay millət, hey sizlə nə mən? Siz eşidirsiniz nə baş verib? Niyə? Xanlar Vəliyev, niyə? Hikmət Əzram, niyə? İləm Əliyev, Mehriban Əliyev, niyə? Niyə bu millətin başına iş edirsiniz? Niyə zorlatdırıbsınız? Niyə? Siz ərizdə fakt varız ki, mən vətən xainiyəm. Faktı qoyduqları soğuk gözümü güllərlə məni. Bir damız alacaqlar. Uşaqların başına niyə oynatırsınız? Deyir, növbə ona çatanda, deyir, bunu da çıxarıblar. Əlimanın ki, sən işəməzsən Meymanın başına. Meyman ölür, yerdə öldürüblər. Deyir, növbə ona çatanda Meymanın üstünə işəməkdən imtina etdiyinə görə onun ikinci mərtəbə yaparıb otağa salmış. Təzdən bir də bu dəfə də işəmədiyi yaparlar, təzdən üçüncü dəfə işəncəyə. Fuad Ağayev və Cabir Qəhrəmanov otağa daxil olmuş. Fuad otaqda olan maskarı şəxslərə ona tox verməyə tapşırmışdır. Bundan sonra minə partlatmaq üçün nəzərdə tutulan aparatın naqillərini sinəsinə yapışdırıb ona elektrik cərəyanı verməyə başlamışlar. Cərəyan verməklə yanaşı, plastik boru ilə onu vurub düşmənə işləməsini, boynuna almasını tələb etmişlər. Bir saata yaxın işkəncələrə məruz qalandan sonra artıq dözə bilmədiyini görüb, gedək nə deyirsiz yazım, qol çəkim demiş. Üçüncü dəfə para müstəndiqin yanına. Bu sözündən sonra onu birinci mərtəbəyə müstəndiqin yanına düşdürmüşlər. Müstəndiqin onun düşmənə işlənməsi ilə bağlı tərtib verib etdiyi sənədlərə imza etməmiş, buna görə yenidən imzaləmir. Buna görə onu yenidən ikinci mərtəbəyə işkəncə verməyə aparmışlar. Təsəvvür görürsünüz ki, üçüncü dəfə gəlir, deyə yenə qol çəkmirəm. Adamlar niyə belə edirlər, dostlar? Bizim efirdə yazdığı uşaqların biri dedi ki, biz fasilə, deyəsən, Məcid Qasımov dedi, biz fasilə ədələnmək üçün, bilə dincəlmək üçün ki, canımız ağrıyır, yalandan deyirik ki, boyumuz alacaq ki, bir döymən durdu, sağız qaxlasınlar, gedim gəlin bir vaxt tutum. Yazı gələmə Yusuf Məmmədoğun, Neymət Məmmədoğundan söhbəti. Oxudum mən sizə. Yalvarı, komandı, mən apar, mən apar. O deyəcəm, deyəcəm. Vaxt tutmaq üçün ki, uzatsın, komandı bunun yanı çox qalsın, bunu döyməsinlər. Çünki komandır ayağını göyəşə qoyan kimi, komandır it oğlu bilirək bunu döyəcəklər. Sadəcə olaraq göz aləmlərində komandirin yanında döymürlər. Yazı uşaq Yusuf Məmmədov, Rəsmi Xanımın oğlu, Toğuzlu balası. Bugün də xidmətdədir. Vaxt durmaq üçün yalvarır, söhbət uzadır. Burada da həmin şey deyir. Uşaq dördüncü dəfə yendirirlər. O deyir, mən qol çəkmədim. Yenidən işkəncə aparırlar. Otağa əlində əsgər remeni ilə Cabir Qəhrəmanov daxil olmuş ikinci mərtəbə qaldırandan sonra. O, otaqda olan maskarı şəxslərin köməyi ilə ayaqlarını sinəsinə sıxıb remenlə bağlamış adamı çəmədən kimi bükürlər, baxın ha, reminlə bağlayırlar. Və sonra Cabir Qəhrəmanov otaqda olan şişə butulkanı onun anal dəliyinə yeritmişdir. Vətən xaini axtarırsız, eləmi? Cinayətkar axtarırsız, eləmi? Beləmi? Bu üsulla mı? Xanlar Vəli, sənə bu millət neyinə sazdı? Hikmət Həsənov, sənə bu millət neyinəsə azdır? Dəlsən vətənlər, mənim bu sualıma cavab verin siz, xarş edirəm. Əgər bu əskərlər erməniyə seksual xidmət göstəribsə, bu hərəkət nəyə lazımdır? Zorlamaq və putuqa eritmək. Zatən iz var, əgər erməniyə seksual xidmət göstəribsə. Yox, əgər bu əskər təmiz ləyəqətli insandırsa, Erməniyə seksual xidmət göstərməyi sübut olunmursa,
Sual, niye siz bunu eləyirsiniz? Və hamısı belə eləyib, dostlar. Azərbaycanda sanki ləyaqəti sındırılmış, alçaldılmış, istədikləri vaxt istifadə edə biləcəkləri, istədiyi məqsədlərlə istifadə edə biləcəkləri gənclər ordusu yaradırmış bu alçaqlar. Burada bir deyil, beş deyil, yüz deyil, minlərlədir bunlar. Minlərlə əsker və zabiti bu qədər zorlayıb, dostlar. İndi o uşaqların biri sənin qızımın nərədir, biri mənim qızımın nərədir, biri o bir xalası qızın nərədir, biri sənin oğlunu, biri mənim oğlumdur, bunlar bizim balalarımızdır. Niyə bunu eləsində görəsən? Niyə? Xarşəyəm, hamı cavab axtarsın. Və sizdən mən cavab tələb edirəm. Siz bir Azərbaycan kişisi kimi cavab verin mənə sən. Adəfin maliyyəsi olaraq. Niyə bunu etsinlər səncə? Niyə? Niyə?